Seyahatimiz kardeş ülkeye de. Ege Denizi'nin sahilleri İzmir. Bu hara gidiyorsunuz? Ege Denizi'dir. Sağda da solda da. Tarihi mekanlar. Salam bütün Efes halkı. Pamukkale, Efes, Çeşme. Ben geldi Çeşmenin merkezine. Bura Çeşmenin merkezidir. Yerli mətbəx, fərqli dadlar. Çox fərqli bir dad, hörmət tamaşaçılar, çox fərqli. Biz gəzdik, bildik. Siz də baxın ki, biləsiz. Buradan insan getmək istəmir. Çox gəzən bilər. 21 avqust, saat 15-də ATV-də.